Gönül. Aycan. Bilirsən də, bu ay maşının təkərlərini dəyişməliyəm. Mənə biraz maaşından kömək edə bilərsən? Biraz, yəni nə qədər? Maaşın hamısı da olar. Verərsən onu, sonra da biraz borç taparsan, mən də üstüm düzəldib təkərləri dəyişərəm. Yox, yaşqı bağışdı, amma mən bu ay pulu mamama verməliyəm. Ona söz vermişəm, divanların üstünü dəyişməlidir. Sənə görə nay verərəm. Hə, könül. Sən elə bil ki, işə, harasa toya gedəndə, ya nə bilim, harasa gəzməyə gedəndə mamanın divanına minib getmirsən. Bu maşından gedib gəlirsən. Ona görə gəl, bu ay təkərləri dəyişək, sonra gələn ay mamanın divanını dəyişərik. Yaşqı, heçimsə danışma da. Yadındadır, mamanın adı günə götürdün, şamı tökdün, divanın üstünə yandırdın. Sonra görsən məsəni, döşəcəyini yapışdırdın divanın üstünə, kleylədin. Arvat dartıb, divanın üstünə cırılıb. Ona görə məcburam, mən ay pulu ona verim, sən gələn ayı gözlə. Deyib yox, deyiləm. Mən isə göstərərəm, təzə divan almaq nədir. Qulaq az, sən... Xeyransanı qardaşının toyuna çağırırsan? Hə, onu mütləq çağır, hə, mütləq çağır, yoxsa inciyər. Yaxşı? Hə, hə, qız toyuna da çağır, oğlan toyuna da çağır. Özdə mən ona deyəcəm, stol 150 manatdır. Hədi, mən biləm, dana, nə deyirəm, daş dəmir, nə deyirəm, onu elə, dana, Hə, özdə burada qonşuda da rəhmətə gedən var, deyəcəm, gəlsin ora. Deyə də qalar... Hədi, nə olsun rayonda, dəcəm gəlsin, sən narahat olma. Bunların nişanı olmuyorsa, nişana da salım onu. Hə, yaxşı, dərəm, dərəm gələ. Yaxşı, yaxşı, daş dəmir. Xeyran sən. İndi ged, al divanı görüm, nə tər alırsan. Yenə bu bayramlar gəlir. Görürsən, bu kimin ağlına gəlir? Hər il bu bayramı qeyd eləmək. Bayram gəlir, indi buna badarka al, nə al? Nəysə, dana, mən görüm, bu bədbaxtın qızına nə alıram? İnternetdən ucuz var. Nə olardı bu bayramı? Bir ildən bir qeyd eləyərdik, mənim də canım rahat olardı. Heç nədə yoxdur, götürüb dekabr... 2017-nin yerinə yanvar 2018 yazacaqsan. Yalandan bu boyda həngami çıxardırlar. Pah, nə böyükdür. Nə alayım mən buna? Ətir alayım mı? Ətir. Oya, bu nə ətir, daya belə. Yəni, ümumiyyətlə, ətir nə hədiyədir? Mən nə alayım? 2 dəqiqədən sonra da iyi keçir. Tapdım, bəlkə yumşaq oyuncaqla gül alayım. Yumşaq oyuncağı da alacağım. Dəcək yaşqa, uşağımız nə vaxt olacaq? Divijen elə yaşqa. Tapdım sənin. Kontaktomdan buna hədiyə kartı alacağım. 500 manatlıq hədiyə kartı. Könüllü tanıdığım hər il üçün 10 manat. Bunu nə qədər alırlar internetlə? Yox, yox, yox. Ya qabaqda köhnə 7 il var. Bəlkə 2 dənə 200 manatlıq hədiyə qartı alayım. Hə, o da olar. Yox, yox, yox. Onda da gələcək ki, nə bilim, böyüm Valentin günüdür, böyüm Viləyətdin günüdür. Baxın, yox, yox, yox. Özümüzü bilə salacam. Sevgililər günü, mevcillər günü. Bəlkə 3 dənə 100 manatlıq kart alayım kontaktomdan. Yox, yox, hələ 8 mart var. 4 dənə 50 manatlıq kart alayıram kontaktomdan, sonra nə? Yox, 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 sonra da Noruz gəlir. Vay, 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 5 gün öydə. Bunun xeyransası var, qəynə niyə padarka? Qoy, mən salamatı kontaktomu yığayım. Ulduz, 60-60. Nömrüyə bax, buna nə qədər pul verir. Kontaktom, Nicat, buyurun. Alo, salam mələk, mayqab, nömrəni satmıyırsınız. Zarafat eləyirəm. Qa, sizdə
bir manatlıq hədiyə kartı olurmu? Nə olub, Yaşqa? Nə olub? Oh, məhəlləmizdə it var idi, həmişə məni qovluyor. Hə? Həmişə məni qovluyurdu, çatır tuturdu axı. Bir dənə tərxun enerji vurdum bir banka. Gəldim işdən dedim onu. Düşdü dalımca könül. Məhləni 4 quruq vurdu məni, tutam məni. Dəli olur. İndi çıxıram yuxarı. Dalımıza baxır, deyir. Qoy burda çeşməyə. Onda bir dənə 5 vur da. Azıcaq bu çıxmısan içdən. Məhv elədim ya onu. Yaşqa, bir dəqiqə də mən mamam da səndən gəlməli idi axı elə bir. Hə, gəl də. Mamama nə? Maman, maman derim ki, hala sən də böyük bir banka düşes vur enerji. Düşes enerji. Götür məni. Dedim, mənə enerji lazımdır. Öküz sənə, yaşar, öküz! Ay mama! Ay, gec olar. Gec olar, ay könü. Ayda, xoşum gəlir Yaşqa bu oyundan. Bütün sualların cavabını tapıram. Mən də tapıram. Mənə var ki, burada. Sən 3 dənə suala cavab ver, qulağımı kəsərəm. Bəs, kiçik uşağı kimi danışmayın məndən. Qulağımı kəsərəm, yox. Gəl məlcə girək. Gəl məlcə girək. Gəl. 3 dənə sualın cavabını tapsam, mamanın nömrəsini telefondan silirsən. Ay, silirəm. Kəs, kəs. Davam, getdik. Vaxt getdi. Dramaturgiyamızın banisi. Mirzə Fətəli Axundzadə. Mirzə Fətəli Axundzadə, düzdür. Kvant sözünün mənası nədir? Kvant hissəcik. Hissəcik, doğru cavabdır. Hələ ki, yaxşı gedirsiniz. Kiçik Brüney Krallığının paytaxtı hansı şəhərdir? Tapmayasın, tapmayasın, tapmayasın. Bəndər Səhri Bəqavan. Bəndər Səhri Bəqavan, düzgün cavabdır. Təbriklər, birinci tur keçdiniz. Yes! Bir dəqiqə, Yaşqa, mən yuxu görürəm. Necə tapdınız sən bunları? Hə, söhbəti fırlatma. Dur, gək telefonu gətim, mamanın nömrəsini sil telefondan. Davay, dur. Dur. Cəl! Zaman məhdud. Yazıq bədbaxt qız. Haradan bilsin ki, mən verilişin təkrarım flash karta yazmışam. Oradan baxıram. Yaxşı yadımdan çıxmadı, Bəndər Səhri Bəqavan. Zulüm adıydı bu. Başqa nə olub? Niyə kefin yoxdur? Mamamı istəyirəm. Sən niyə baxçada maması üçün ağlayan uşaqlar kimi danışırsan? Mamamı istəyirsən, zəng elə danış da. Zəng vurmaqla olmur. Evimizin iyi üçün darıxmışam, kəndimizin qoxusu üçün darıxmışam. O vaxt papam arı saxlayırdı. Onların bir qəşən iyi gəlirdi. Mamam da oradan təndirə kökə yapırdı. Aradan danışdım, burnuma balıyı gəldi. Yaşqa, balıyı deyilə bu. Bu neydi, bax? Balıyı, sambal. Bu nədir? İyi də böyük yetdiliyi. Ətirlərdir də, bax, onun iyidir. Hələ, bax, görsənə göstərəcəm burada, bax. Balıyı gəlir ki, bununla. Hədə, sambal dokunadı. Sambal. Bunu yenə bax. Gördün? Nə iyi gəldi? Meşə qoxusu. Aysa, bu Hakkari-dir. Hakkari wood, meşə ətri. Hələ gör, sənə göstərəcəm. Kəndimizdəki meşə yadıma düşdü. O vaxt gedirdik meşəyə, orada kəbab çəkirdik. Onun niyə yadıma düşdü? Durdan, kəbab deyək. Ocaq yiyək, ocaq yiyək. Gəldi. Bu nədir? His. Sərin ətrilə gələn hissi, ocaq yiyək. Toşun. Gördü. Könül. Gözünü yum, səni kəndimizə aparım. Dur da. Yum. Ver bunu da.
O vaxtı könül. Gedirdik meşiyə. Orada ocaq qalıyırdıq. Sonra gedirdik orada qəşəng çavaq çəkirdi bibimin əri bizə. Görsən mi iyiləri? Qaş, qaş, fizika müəllimim gəldi, tofla vurub pəncərlərin şüşəsini sındırmışam. Ata açmadan, ha, gözünü təsəvvür edə. Gedin, qaç, mən də açdım. Könül, mən rahat yatmaq istəyirəm, başa düşürsən? Mən xoşlayıram yorğanı ayağımın arasına alım yatım. Bu da götürür yorğanı nə tərdə artırsa, az qalır mənim özümü dartır salsın yeri. İndi bunu hıçqıra-hıçqıra danışmağımdan bezmişəm. İstəyirəm kömək eləyim, nəsə başa salım da ona. Özüm heç nə başa düşmürəm onun danışığından. Dedi də, Ruslan da mənə dedi ki, şeydir, könlə de danışsın, göründü bölgünü nətər eləyirik. Danışaq onu ki, da məhkəmədə çox vaxtımız getməsin, tez bazar olsun, boşanaq. Nə bölgüsü? Dünən ev eşiydən, hə, əmlakçıda bölmə. Hə, onda necə eləyə, kimə nə qalsın? Mən deyirəm, ev qalsın bu Rusika. Başa düşmədim. Rusika niyə ev qalır? Bu qadındır, ev buna qalmalıdır. O temboli. Bu qadındır. Gedib 2 aydan sonra loxun birini tapıb ona ərə gedəcək. Bu bədbaxt nə eləməlidir? Bu evləndə gedib təzdən özünə ev almalıdır. Boşanandan sonra sırazı gedib evlənməlidir də bu da, hə? Bu nə qaracaq? Oturub Gülyanı gözləyən deyil ki, gedib evlənməlidir də, hə? Bəs sevirdi, ölürdü bunun dərdindən, onsuz yaşaya bilmirdi, nə oldu? Adı sevirdi, evləndi, gördü bununla yaşaya bilmir, indi də ayrılıb gedib başqası ilə evləndi. Burada nə var ki, yox, gülü oturub elə bunu gözləyəcək, ha? Hamımız beləsiz, bütün kişilər hamımız beləsiz. Adı bütün kişilər belədir, sən mənim da gülü oturub elə Ruski gözləyəcək. Bir de yaşasın, yaşasın. Gözləməyəcək, niyə gözləmə, evdə niyə oturmalıdır ki? Yeb işləyəcək, gəzəcək. Ayıb olsun. Çox ayıb olsun. Qınıyıram. Başa düşmədim Yaşar. Niyə ayıb olsun ki? Niyə ayıb olmalıdır? Utan, Yaşar. Utan, utan. Sırazı gəyib evlənməlidir, hə? Başqasından sırazı gəyib başqasını tapıb evlənməlidir. Elə olmalıdır, hə? Mən niyə utanırım? Sən ayıb olsun, Yaşar. Mən niyə utanırım? Mən niyə ayıb olsun, hə? Biz boşanmırıq, ya onlar boşanırlar. Doğrudan da onlar boşanır. Biz niyə dava edirik, ya onda, ya Yaşar, hə? Mən ölüm, könül. Axırda bunlar bizi davaya salıb boşaltıracaqlar. Sən şu variant fikirləş, bunları nətər biz barışdıraq. Belə variantları sən yaxşı fikirləşsən, sən tap da. Dur cabıra, dur cabıra, bir şey gəldi ağlama. Keçdi bana dalına. Kontaktomun baş sponsorluğu ilə Ər və Arvad davam edəcək. Kontaktomun baş sponsorluğu ilə Ər və Arvad davam edir. Çökən, hazırsan? Hə, hazıram, hə? Hazıram, hazıram. Ha, bunu ürəklə oyna, ha, bütün taleyimiz bundan asılı. Yaxşı. Hə, bir dəqiqə yox, biraz bax ver. Özümə gəlim, toplayım özümü. Ortada gülüb eləmə, ha, bir abur olaraq. Gülsəm, özümü çöndürəcəm, belə gələcəm, yaxşı. Eləmə, hə, sən qaçdın. Qaçdın. Getdik, mən götürülürəm. Tamam. Bastı da görür, bastı da sən mənim bütün günümü, taleyimi qar eləmişsən. Çıx hayatımdan qoy, yaşayım da mən da. Əcəb eləmişəm, sən özünlə bağ eləmişsən, xəbərin var? Bana hancı, mənim da hancı. Ay, uşaqlar, nə olub? Sən qarışma, Gülə. Sən qarışma, götür mənim veşlərini hamısını yıq, öz veşləri bir də yıq, köçürük sizə, sizə qalacaq. Ola, gəl, gəl, gəlmə hakimi deyəsən, gəl. Uşaqlar, bir də sakitləşin. Rozik, hə? Sən qarışma, öz məsələmizdə qarışma. Mən bu ölümdən boşanıram da, köçürəm sizə. Götür indi mənim pencəyimdə, veşimdə. Mən bu ölümdən köçürəm sizə, öz də mən bir həftəyə boşanan kimi evlənim, mənim bir ilə 4 dənə uşağım olmasa, məndən çox oğlu adam yoxdur, baxırsan. Mən bir sən inirəm, mən bir sən mənə inirəm. Mən köçürəm xaricə, gedirəm Amerikada taksi şoförləyi eləyirəm, pul yığıram, gəlb sən evin yanında ev alıram, sən ömür boyu məndən canını qutara bilməyəcəksən, baxarsan yaşarsan, baxarsan! Ay, Ruslan, bunlar bizdən də dəlidir ki. Hayi, gəl dava qızışmamış. Çıx aradan. Bunlar adamla öldürərlər. Nə var? Hə? Amerikanada, hə? Yoşka gittiler. Gittiler. Gittiler, ne bildi? Hə?
Amerika nədir? Heç qızarıma dələdiyini onlar üçün danışırdım da. Əsasən getdilər bax. Amerika məsələsini mənə izah eləməyənə kimi səninlə danışmaq qarşı. Yaşar zarafat eləyirdik də, onlar üçün oynayırdıq, başa düşmədin? Yox, Amerika nədir, mən bilməliyəm də Amerika nədir. Bu əməlli başa dəliymiş ki, Yaşar deyirəm ki, onlar bizim evdən getsin deyə bilmək. Ay qız, başa düşdüm də mən səni. Mən səni tam başa düşdüm. Burada başa düşməməli nə var axı? Narahat olma, özü gəlib səndən üzr istəyəcək. Biraz gözdə, özü başa düşəcək, gəlib üzr istəyəcək. Yaxşı, danışarıq. Bay bay, hələlik, sən də özü və yaxşı bax, hələlik. Nə oldu yenə girdiniz bir-birinizə? Dalaşdınız? Biz? Biz yox, Ruslanla Gülə yenə dalaşıbıq. Hə, niyə? Ruslan Gülə'yə deyib ki, sənə məntiqin yoxdur. Arvadda məntiqinə rəzil edin. Nə? Hı? Nə dedin? Mən nə dedim ki? Bax, Yaşqa, təzə soyuducu istəməyin, almaq istəməyin, bu nəyi məntiqsizlikdir? Yoxdur ki, soyuducuları. Köhnəyə nə olub ki? Heç nə olmuyor be köhnəyə. Sadəcə olaraq onların internetləri çox sürətlidir. Nə olsun ki, dəqiq sürətlidir. Nə dəxil var? Yaşqa, onlara frost soyuducu lazımdır ki, yəni köhnənin təmirinə çox pul xərclənməsin də. İnternetdə sürətli. Hadi, nə dəxil var? İnternet sürətlidir, bunun soyuducuya nə dəxil var? İnternetləri sürətlidir, frost lazımdır ki, paketləri dəyişilməsin. Başa düşdüm ya, amma bunu başa düşmədim ki, internet sürətlidir, parket soyuducunun nə dəxli var idi? Yaşar, başa düşmüsən də məntiqin yoxdur, bir az fikirləş də. Yəni, mən özüm zəhvurum Ruslana, bu görüm nə problemdir orada. Alo. Salam, Ələşar Ruslan. Yatarsan qalın. Qaqa, sizin xaladeyniniz nə olur? Ada soyuducu. Ha, sizin internet sürətlidir. Deməli, sizdə bu buzlu soyuducu var idi. Gülə çıxardıb onu soyusun, buzu ərisin, özü də gedib seriala baxmağa. Gedib internetdən seriala baxmağa. Hə, onun da buzu əriyib, tökülüb, parketi şişirdi. Hə, başa düşdüm, başa düşdüm. Ona görə no frost deyirdin. Başa düşdüm, başa düşdüm. Oldu, sağ ol, sağ ol. Dədəvəy, dədəvəy. Başa düşdüm mən. Bəs mən bayaqdan nə deyirəm, nədən danışıram? Bu Ruslanın məntiqi başqadır da. Mən indi sənə sübut eləyərim, əsl məntiq nədir? Açı? Elə. Bax, bu nömrəni görsən, ulduz 60-60. Mənim nömrəmlə sonra yadında saxlamalı olduğun nömrə budur, ulduz 60-60. Kontaktın nömrəsi? Baş sağ ol, indi yığırıq kontakt onu. Salam, Mələki xanım. Səh, kontaktumdur. Maşallah. Xanım, deməli sizdə buzdamayan no frost soyuducular var. Aha. İlkin ödənişsiz. Faizsiz 18 aylıq kreditlə. Aha. Yaxşı, onda mənim dostum gəlib onu birazdan sizdən sifariş eləyəcək. Adı Ruslandır. Deyəcək ki, mən Yaşar göndərib. Hər ehtimal onun yaz adını da qalsın. Hə, internetdən zakaz eləyə bilər? Nə yaxşı, nə yaxşı, nə yaxşı. Çox sağ ol, ay xanım, çox sağ ol. Sağ ol. Bu oldu mənməndir. Münasib qiymətə almaq. Kreditlə ilkin ödənişsiz və faizsiz. Güclü məndir. 55 manat xərclənib burada.
Sən buna bax. Yolku ilə oyuncaqlara mən xərclədiyim pula gedib bir sürü qoyun alıb verərdim əm oğluya. Rayonda indi bir ilə eləmişdi onu keçir. Zulüm verirlər, ona adama zulüm verirlər bunlar. Huzur paket. Yaşqa. Sənin bir dənə xəbərin var, daha doğrusu iki dənə xəbərin var. Ha, biri pis xəbərdir, biri yaxşı xəbərdir, o məsələdir. Onda başla pis xəbərdən. Həmişə bu belə söhbətlərdə pis xəbər yaxşıdan udasın çıxır. Qoy, birinci yaxşı xəbərdən başlayın. Ha, onda bərk zibilə düşmüşük. Birinci yaxşı xəbərdən başlayırsansa, deməli vəziyyət şey başqa çıxdı. Heyb yoxdur, başla. Bizə bu il yolka lazım olmayacaq, Yaşqa. Anlayaq. Ben seni sevmeyeyim, ne yapayım? Sen bana okşadıkça könül. Seni laf çok sevirəm. Bak böyle oldu lan, hayatta böyle yaşayı. Ekonomik, qənaətçil oldu da bildin nədir? Bak, qoy hamısa kırısa desin. Qoy hamısa yımıq desin. Qoy sənin dostların dalınca danışsınlar. Hayatta bir nəfər dostun tanışın kalmasın. Uzat ol, qənaətçil ol, yığımcıl ol. Bax, belə ol, sevim sən ömür boyu. Biz xəbər də deyim. Biz xəbəri deyim. Biz xəbər vacib deyil, deyim. Deməli, bilsən yolka nəyə görə bizə lazım deyil. Ona görə ki, mən sən maşınla getdim, deydim, yolka ağacına. Maşın elə əzildi ki, yolka ağacı kökündən çıxdı. İndi həmin o yolka bizim maşınımızın kapotunun üstündədir. Getirmişəm həyətə kimi, onu bəziyərik. Az neftin qurubundakına girmisən? Hə, eyb yoxdur. Əsas özün saxtalamatsan heç nə olmuyub ki. Eyb yox. İşləyərsən, maşını yavaş-yavaş düzəltdirərsən. İndi dur, gedək o yolkanı qaldıraq, qoyaq evə. Dur, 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 dur. Uzatma, gəl. Eyb yoxdur, can sağlığı əsasdır. Yaşqa, bax, bu ildə yolkamızı bir yerdə bəzədik. Mən ümumiyyətlə, bu bayramı çox sevirəm, həm də mən səni də çox sevirəm, Yaşqa. Aslında belə dərinə gedəndə üzr istəyirəm, ayıb da olmasın. Mən də səni sevirəm. Yaşqa, bir sənə deyirəm. Bax, bayramdır da, küsürlər barışır filan. İndi şükür Allaha biz küsür deyirik. Amma sənin bir dənə dayan oğlu var idi ya. Küsürlü olduğum, bəlkə ona zəng eləyəsən, barışasız, fürsətdir. Həm də böyülü səndə qalsın da, Yaşqa. Mən ona niyə zəhmurram, özümə zəhmursun da, o məndən 4 yaş böyük elə, böyüklü eləyir, oma böyüklü eləsin də, mən niyə eləyir? İndi dedim axı, bayramdır, sən zəng elə, qoy o görsün ki, sən safsan, o səhvdir. Yaxşı dedin, sən safsan, o səhvdir. Şehir kimi çıx deyil, abi, sən safsan, o səhvdir. Deyirsən, zəhvurum. Hı, cəng elə. Amma əslində səhv mənəm, mən elə bil götdüm, o borcu aldım ondan, gecikdirdim. Çox gecikdirmədim, mən 3 ilə zədə düzəltdim da, nə pulu. Amma ki, nə bilim, insandır da, insan çəksin. Həm də Yaşqa, bax, özündə bax, dedin ki, ay sağ ol, dedin ki, səhv odur. İndi sən zəng elə, utansın da, utandır onu. O utansın sənə dediyi sözlərə görə, sən onun kürəyibin ortasına bir dənə yumruq qoymuşdu ya. Ona görə utansın, zəng elə utandır onu. Deyirsən, utandırır mı onu? Hə. Dayı oğlu, nətərsən? Yaşardı. Nətər nə, hansı yaşardı? Sən neçədə nə yaşar tanıyırsan? Ağzında deyirəm, dayı oğlu, nətərsən? Dəyəm, bübün oğlu yaşardı, nə? Bu nə şey deyilirsən? Yavaş danışda, qarışmağa zəng eləm sən. Nömrəmi silmisən? Sağ ol. Allah canına dəyməsin, hörmətli olasan. Mən də həmən əsilərəm, nömrənin problem yoxdur. Zəng vurdum, prosta saat deyəm ki, bu bayramın günündə. Mən həmin yaşarəm, rayondan çıxdım, gəldim Bakıya. Mən 4 ilə özümə ev aldım. Sən hələ də kiriyələrdə sürünürsən, ha, bəd bax. Zəng vurdum, sağ onu deyəm. Daşqa, nəyə nədin? Demədin, bayram gündür, zəhmur səndə onu utandır. Utandırdım da, bu öldüyü yerə girdi. Bir ay bəsdə ona.
Starı Novqoda kimi rahat bunu ki postudur. Alo, hə, tavayla vurmuş, bəli, tavayla vurulub, indi vəziyyəti biraz ağırdır. Biraz tez gəlin də, xayiş edirəm, hə, tez eləyin. Ay, mama. Ay, bebe. Ardasan ölüləm. Qıvlasız ölüləm tez gəl. Yaşqa, indi biraz yaxşısan. Az gör, indi nə dəyişdi ki, yaxşıdır oğlum. Ölüləm. Ölüm. Durursan, durursan, elə hərəkət edirsən ki, adam qalıb çıxılmaz vəziyyətə, bilmir neynəsi. Baba, o tava haradadır könüm? Tava buradadır, Yaşar. Vəziyyət olmasa, bax gör, o tava tıflon idi. Birdən zəhərlənmə zad verər, qanıma keçərik, bala. Yaşqa, tıflon idi. Amma başıma elə vurdum ki, içimin bütün tıflonu töküldü, gərək indi atım lazımsız oldu. Bak hele, az sen beyzbolcu zad olmamsan bana, adamın başını elə tavıyla vurarlar, bütün immunitetim düşdü aşağı. Yaşqa, evə gizdin, balkondan, şaxta və paltarından da girməzlər. Az mən bədbaxtın oğlu neynim? İstədim ki, ooo. Nə oldu? İstədim sürpriz eləyim dana. Həmşə deyirsən, romantika elə, romantika belə. Hələ bu da romantika. Hər il bu romantika neçə-neçə canlar alır. Bu romantikaya görə hər il dünyada akuladan çox adam ölür. Nə bilim, bədbaxtın biri çıxır 100-cü mərtəbədə. Evlilik təklif edir, küləh vurur, atır onu. Biri paraşütdən. Üzüyü çıxardır qızın barmağına taxsın. Üzüyü çıxır əlindən deşir paraşdı cırıq-cırıq olun. Biri bu deyə mən bədbax. Şaxda baba paltarında girdin evə. Başımdan nətər vurdunsa xarakterim sürüşdü. Ağır yaralanmış. Yaşar, sən də bu şaxda baba paltarına verdiyim pula başqa hədiyə alardın da başqa sürpriz eləyərdin. Mən neyim? Mən buna pul verməmişəm ki, sinif yoldaşım molun qabağındaydı. O məni tanıdı, heç mən onu tanımadım. Sağ tanımıyaydı. Dedim, soyun ver. Girin bir dənə zakaz var, girin çıxın. Heç nə. Bana da pul verməm sənə, yaşlarına yaxşı ilik vurmuşam sənə. Yaxşı eləmişəm. Çoxlar dağıt çəkdi, şivən qopardı. Döndərmə yazımı, xəzana gözlər, xəzana gözlər. Çoxları dağıt çəkdi, şivən qopardı. Döndərmə yazımı, xəzana gözlər, xəzana gözlər. Mən də qol çəkirəm onlar deyənə, ar olsun bu əhdi, pozana gözlər. Mən də qol çəkirəm onlar deyənə, ar olsun bu əhdi, pozana gözlər.